Buffer həşəmi təmsil edəcəyimiz zəif turşudan və ay ilə təmsil edəcəyimiz birləşmiş əsasdan ibarətdir. Bufferlər pH-dakı böyük dəyişikliklərə müqavimət göstərir. Buffer tutumu pH böyük miqdarda dəyişməyə başlamazdan əvvəl bufferin neytrallaşdıra biləcəyi turşu və ya əsas miqdarına aiddir. Buffer tutumunu daha yaxşı başa düşmək üçün zəif turşu HA və birləşmiş əsas A ilə eyni qatılığa malik olan Bir buffer ilə başlayaq. Henderson-Hasselbalch tənliyinə baxsaq, buffer məhlulunun pH-ı zəif turşu HA-nın pKa-sı -si üstəgəl loqarifmda birləşmiş əsas A-nın qatılığı bölünsün HA turşusunun qatılığına bərabərdir. Deməli, zəif turşunun qatılığı birləşmiş əsasın qatılığına bərabərdirsə, onların qatılıqlarının nisbəti 1-ə bərabərdir. Əgər nisbət 1-ə bərabərdirsə, birin loqarifmı sıfıra bərabər olur. Buna görə də buffer məhlulunun pH-ı zəif turşunun pKa-tesinə bərabərdir. Zəif turşunun pKa-tesinə bərabər 1 pH-ı olan buffer məhlulumuzla başlayacağıq və biz buffer tutumuna turşu və ya əsas əlavə edərək neytrallaşdırdığımız zaman nə baş verdiyini düşünəcəyik. Həm də qeyd etmək vacibdir ki, birləşmiş əsasın qatılığının zəif turşunun qatılığına olan nisbəti buffer məhlulunun pH-ını təyin edir. Beləliklə nisbət dəyişdikcə pH da dəyişir. Bərabər qatlıqlarla başlayırıq. Məhlulun pH-ı zəif turşunun pKa-tesinə bərabərdir və nisbətimiz də 1-ə bərabərdir. Gəlin buffer bir sistemimizə bir az turşu, yəni bir qədər H müsbət əlavə etsək nə olacağını düşünək. Əlavə edilmiş turşu HA almaq üçün mövcud olan A əsası tərəfindən neytrallaşdırılır. H müsbət neytrallaşdıran zaman Əməfi dən istifadə etdiyimiz üçün nisbətimizin qiyməti kiçilir. Biz daha çox HA əmləgətirdiyimiz üçün məxrəc böyüyəcək. Nisbətimizin 1-ə bərabər olması ilə başladıq, lakin az miqdarda turşu əlavə etdikdən sonra nisbət 1-dən az olacaq və biz getdikcə daha çox turşu əlavə etdikcə nisbət azalmağa davam edəcək. Nə qədər ki nisbət 1-ə nisbətən yaxın qalır, buffer pH-da böyük dəyişikliklərə müqavimət göstərə bilər. Bununla belə, bu nisbət 0.1-dən aşağı düşdükdə, buffer adətən pH dəyişikliklərinə müqavimət göstərməkdə effektiv olmur. Buna görə də bu nöqtədə az miqdarda turşu əlavə etsək, məhlul artıq effektiv şəkildə buffer olmayacaq və pH kəskin şəkildə dəyişəcək. Zəif turşu və birləşmiş əsasın qatlıqlarının bir-birinə bərabər olduğunu buffer məhlulumuza qayıdaq pH zəif turşunun pKa-tesinə bərabərdir və nisbətimiz isə 1-ə bərabərdir. Bu dəfə turşu əlavə etmək əvəzinə bir az hidroksid anionları əlavə edəcəyik. Bir az əsas əlavə edəcəyik. Əlavə edilən əsas su və a mənfi amilə gətirən turşu HA ilə neytrallaşdırılır. Çünki HA əsası neytrallaşdırılanda tükənir. Bu dəfə məxrəc azalır və biz a mənfi aldığımız üçün də Bu dəfə nisbətimizin qiyməti artır. Biz 1-ə bərabər olan nisbətimizlə başladıq və az miqdarda hidroksid anionları əlavə etdikcə bu nisbət daha da böyüdü. Buna görə də 1-dən böyük olacaq. Nə qədər ki nisbətimiz 1-ə yaxın qalır, bu ferm məhlulu pH-dakı böyük dəyişikliklərə müqavimətdə effektiv olur. Biz getdikcə daha çox hidroksid anionları əlavə etdikcə nisbət artmağa davam edir. Nisbət 10-dan çox olduqda isə Bu buffer məhlulu adətən pH-da olan böyük dəyişikliklərə müqavimət göstərməklə effektiv olmur. Bu nöqtəni keçdikdən sonra daha çox hidroksid anionları əlavə etməyə çalışsaq, məhlulun pH-ı kəskin şəkildə dəyişəcək. Çünki buffer sistemi artıq effektiv deyil. Biz gördük ki, bufferin effektivliyi birləşmiş əsasın qatılığının zəif turşunun qatılığına nisbətindən asıldır. Gəlin iki buffer məhlulunu müqayisə etmək üçün Bu konsepsiyadan istifadə edək. İkincidə hansının daha yüksək buffer tutumuna malik olduğunu müəyyən etmək üçün buffer məhlulu 1 və buffer məhlulu 2 götürək. Tutaq ki, hər iki buffer məhlulunda eyni zəif turşu və birləşmiş əsas mövcuddur, lakin onlar qatılıqlarına görə fərqlənirlər. Birinci məhlul ikinci məhluldan daha çox qatılığa malikdir. Hər iki məhlulda zəif turşu və birləşmiş əsasın bərabər miqdarda Qatılığı olduğundan hər iki məhlul pH-ın pKa dəyərinə bərabər olması ilə başlayır. Əvvəlcə zəif turşu və birləşmiş əsasın daha az qatılığına malik olan 2 nömrəli bufer məhlulu haqqında düşünək. Qatılıqlar daha az olduğundan turşu və ya əsas əlavə etsək nisbət digər məhluldan daha sürətli dəyişəcək. İkinci məhlul əlavə edilmiş turşu və ya əsası neytrallaşdırmaq üçün az tutuma malikdir. Bu səbəbdən İkinci məhlulun azalmış bufer tutumuna malik olduğunu deyirik. 1 nömrəli bufer məhlulu 2 nömrəli bufer məhlulu ilə müqayisədə daha yüksək zəif turşu və birləşmiş əsas qatılıığına malikdir. Turşu və ya əsas əlavə etsək, bu nisbət ikinci məhluldan daha yavaş dəyişəcək. 1 nömrəli məhlul əlavə edilmiş turşu və ya əsası neytrallaşdırmaq üçün daha yaxşı tutuma malikdir. Bununla 1-ci məhlulun Daha yüksək buffer tutumuna malik olduğunu deyirik. Buffer tutumu barədə başqa belə düşünə bilərik. Bu iki məhlulumuzun 1-ci və 2-ci məhlulumuzun olduğunu və hər ikisinin eyni pH-da başladığını təsəvvür edin. Sonra hər iki buffer məhluluna az miqdarda turşu və ya əsas əlavə edirik. Əvvəlcə hər iki məhlulda pH pKa dəyərinə nisbətən yaxın qalacaq. Çünki bufferlər pH-da olan böyük dəyişikliklərə müqavimət göstərir. 2-ci məhlul Daha şaq bufər tutumuna malik olduğundan, nəticədə bufər effektivliyini dayandıracaq və pH kəskin şəkildə dəyişəcək. 1 nömrəli bufər məhlulu daha yüksək bufər tutumuna malik olduğundan, bufər effektivliyini itirməzdən əvvəl ona daha çox turşu və ya əsas əlavə edə bilərik. Bufər məhlulları zəif turşu və birləşmiş əsas ilə bərabər qatılıqlı başlamalı deyil. Məsələn, zəif turşunun qatılığı birləşmiş əsasın qatılığından çox olduqda Buffer əlavə edilmiş əsas üçün əlavə edilmiş turşudan daha yüksək tutumlu olur və birləşmiş əsasın qatılığı zəif turşunun qatılığından çox olduqda buffer əlavə edilmiş turşu üçün əlavə edilmiş əsasdan daha yüksək tutuma malik olur. Nümunə olaraq pH-ı 7.4 olan qan haqqında düşünək. Qanın pH səviyyəsini nəzarət etmək üçün istifadə olunan əsas buffer sistemi karbon turşusu bikarbonat buffer sistemidir. Qanda bikarbonatın qatılığı karbon turşusunun qatılığından çoxdur və bikarbonat karbonat turşusu ilə birləşmiş əsas olduğundan birləşmiş əsasın qatılığı zəif turşunun qatılığından böyükdür və buna görə də bufer sistemi əlavə edilmiş turşu üçün əlavə edilmiş əsasdan daha yüksək tutuma malikdir. Bufer sisteminin əlavə edilmiş turşu üçün daha yüksək tutumlu olmasının səbəbi qan dövranına daxil olan maddələr mübadiləsi məhsullarının əsasən turşu olmasıdır və buna görə də bikarbonat anionu həmin turşulu məhsullarla reaksiya verə və onları neytrallaşdıra bilər. Bu səbəblə də bu pif sistemi qanın pH-ında olan böyük təhlilliklərə qarşı dura bilər.